amma bu gecə ariflərin bir dənə övliyanın bir dənə tövsiyəsi var idi. Bu gecə idi. o nə idi? Odirsdi ki, o yolu gedən adamdır. Mən oxumuşam onu. Çox bir neçə kitabı var, oxumuşam. Həqiqətən bərəkətli insan idi. Bir neçə il öncə dünyasını da dəyişdi. O Arif Billah övliyaya aidd elə deyək, övliyadiyim. Eee, ustadı da ayətullah Bəhauddini idi. Böy bir insan idi. O deyirdi ki, tövsiyə elirəm. Siz özünüz danışırdı. Deyirdi, "Ba, mən sizə deyirəm bunu ya. Sizdə amma deməmişdən qovuq sizdən xahişim var. Elə-belə söz deyil ha bu", deyirdi. Deyirəm bir şərtinə mənə dual edicisiniz, o deyirdi. Yaxşı. O deyirdi ki, bu gecə Vaqiya surəsini oxuyun. Vaqiya qiyamət surələrindən tövsiyə. Vaqiya surəsini oxuyun. Bir də nə İhlas surəsini oxuyun, yəni quluv Allahı. 7 dəfə deyin, "Ya Allah, ya Allah, ya Allah." Onndan sonra nə حاجətiniz varsa istəyin Allahdan, Allah verər inşallah. Ya حاجətinizi verər, ya böyük bir dənə nemət verər. Bu da bir tövsiyə, bu gecə ilə bağlı. Amma bu gecəki bir ki Allahları oxuyacaqsınız, bir dənə Ayətullah Behçət'dən sizə tövsiyə edeyim. Bir nəfər Seyid gəldi Ayətullah Behçət'lə görüşdü. Bu da Arifə Billah idi. Bir azı da möhkəm danışdı belə deyə Seyid ilə birəs arxayın adamı idi gəldi möhkəm danışdı aytdı Behçətə dedim hara ki geyib çatmısan bizim cəddimizin əli ilə geyib çatmısan onlar vəsiil olub geyib çatmısan indi mənə bir dənə söz dinə. Mən bir şey dinəm mənə. Aytdı Behçət vaxtı bu səgit dedi səgit. Dedi bəli. Bizə rəzik götürməsən tutaq subxanallah. Ya məsəl, məsəl bir kəyə Allah. Niyyəti belə elə ondan sonra o zikirdinə. Dedi necə niyyət edim? Sizən ilahi bu zikrin nə qədər təsiri varsa, hamısını səndən istəyirəm. Bu zikirdə nə qədər təsir varsa, bütün təsirini səndən istəyirəm. O çox pövsözdür, çox pövsözdür. Qəbrə və qədər, bərzəxə və qədər, qiyamətə və qədər, dünyaya və qədər. Bəsdir bu zikir bütün təsiri olsun aləmə. Nə ki səni ya? bütün aləmə bəsdir. Bir də Allahu Əkbər. Lə iləh illallah bütün aləmdən ağırdır. Böyük söz düzdür. Onu qabağa deyin, Allah bizə güc versin ki, qar qarşılaya bilək. Böyük sözdür vallahi. Biki şey Allah getməyəcək siz inşallah zikirləri. Deyil Allah bu biki şey Allahda nə qədər təsir var. Onların hamısının mənəsi belə. Bir Fatimə tə deməyəcəksən. O adla Bir Fatimə böyük addı da dinə lovatda olan bərəkətləri səndən istəyirəm ilahəvarə. İlahəvarə. Və, və, və biz bu gecə qəbr gecəsində haqqı anlamağa dəyər. Qiyamət haqqını anlamağa dəyər. Allah Musa'yı möcüzə edirdi Musa. Unzur ilal ars. Hərdən bu torpağa bax ki nə. Allah onda nə qəribə möcüzələri var. Unzur ilal art. Yerə bax. Niyə yarab belaləm bax bax fa innahu an qareebin qabruk keç keçməz ki tez bir zamanda o yer sənin qəbrin olar gedəcəyin yerə bax yani torpaq sənin qabrınd hərdan bax o torpağa nəmlə dəfn edəcəklər və keçəcəklər qəbrini qədər göz xatırlayın və bu keçəcəyəm irəlilə müəminindən baxlı keçədi ya amərlə möminlər zərbətlandığı gecədir ya inşallah asızı qəlbinizi tutun Allah tərəfi üz üzü Fıradun Necəfə tərəf Necəfül Əşrəfə kim də əhli bir kəlmə deyim bir nəfər ərəb gəldi savatsız idi dedi peyğəmbər dedi bəli dedi neçə ildir mən namazı qılıram Fatiha surəsini deyirəm orada bir cümlə var ehdinə sırav tal mustaqim əhdenə eh, sıratül müstəqim mənə sıratül müstəqimən inə yönəlt. Bu cümlənin mənası nədir? Bir var Əmir Peyğəmbər izah verirdi da, indi bizdən soruşsuz biz izah verəcəyik. Sirat budur, müstəqim mənası budur, hidayət budur. Hidayətin 2 dənə mənası var. Peyğəmbər ilə əməti. Əmirül möminin Peyğəmbərin yanında idi gətirdi qoydu əliyinin çiyininə əlini dedi ərəbdidir hə dedi haza siratun müstəqim siratül müstəqim bu kişidir bax düz yoluna get bütün alam bu tərəfə getsə o bu tərəfə düşənar arxasıca siratül müstəqim budur ondan sonra dedi falan dedi bəli dedi bütün quranı canlı şəkildə görmək istəyirsə hə bəli dedi o əhl idi peyğəmbərin tələbəsi peyğəmbəyə yetişdirilmiş şəxsiyyət